ses verme olmaz. Kaytar birini koyarım. Bilirsen o kim? Ha, her kimdi kaytar koyarım. Volkan altındakıları karşı edirəm, ora atmayın. Volkan altındakıları. Törpüler yere bakın. Karıştırdım artık. Siz kimsiniz bana vurursunuz? Ben meşver etmiyorum. Beni niye vurursunuz? Her şekilde çekilsen. Siz, ben tek... Yok, ben her şekilde çekilsen. Beni niye vurursunuz? Al beni. Al bunu. Yine kışdı, qardı yollarımız. Hələ ki gələn maşınımızdır görürsünüz. Bura ancaq Niva ilə, Uaz ilə, balaca maşınla bura mümkün deyil gəlmək. Kimsə gəlmək istəsə də gələ də bilmir. Qışda qardan, yayda da ki açılan yerlər indi biraz var, qar çəkilib. Aşağı düşdükcə görəcəksiniz, biz qar yoxdur. Palçıqdan gəlmək mümkün deyil. Bizdə nəinki asfalt, heç düz əməlli daş da yoxdur yollarımızda ki, düz olsun, rahat gələk, gedək. Buradan bizim kənddən düz Qubaya 16 kilometr yoldur. Axşamlar, səhərlər. Bundan verir o, mavlaki qalmazsın. Bunlar erkək danalardır, ayrı saxlayıb. Burayı axşam səhər yarıma verir, tökənmək için. Qızınmaq üçün odundan istifadə edirik. Odun da meşədən vermirlər bizə. Vermirlər deyəndə olur, ildə bir dəfə olur, məsələn, dilinkə vaxt olur. Yol yoxdur. Yol çox pisdir ki, gedmək olur ora. Kimdə indi böyük maşın var, gedib gətirir. Olmayanlar da çətindir, biraz baha gedir maşınlar. Bilet alırsan, baha başa gəlir. İndi odun doğruyuruq ki, çay qoyub çay içək də səhər. Odun hazırlayayım, gedib çayımızı içək. Gedirik orada, burada, hard oldu. Mən özüm, məsələn, indi orada düzdür, baxanda komentarlar yaza bilərlər, işin yoxdur, haradan maşına. Mən Rusiyada işləyirəm. Hamısı kənd də bilir bunu. Mən belə rahat dövlətim olandan sonra mənim üçün orada nə iş var ki? Yoxdur, işsizlikdən getmişəm. İşdə ki, maraqlanmışam nə qədər? 400 manat maaş, 300 manat maaşdır. 300 manat maaşla düzdür, dolanmaq olar. Ancaq bu yolla gündə mən gedib gəlib 300 manat mənim maşımın zapçasına çatmaz. Heç benzin pulum eləməz. Tək səsim yayıla mənim hər yana, canım da qurbandır Azərbaycana. Məhmətlərinə deyirəm meyxana, maraqlı meydan olacaq bu axşam. Maraqlı meydan olacaq bu axşam. Bizdə ya bir çayxana yoxdur, ya bir kənd şəraitində yaşayır o da. Biz üçün yığılmağa bir yer yoxdur. Ona görə bizim kənd çox bir mehriban kənddir. Onun üçün də biz yığışırıq kənddə. Bir gün, məsəl üçün, bizdəyik, bizim evdə, sabah, növbə ilə də kimin sevində otururuq. Su da yoxdur, qaz da yoxdur. Bu kəndin demələr ki, Allah heç xəbəri yoxdur bu kəndindən, qalmış ki, sözüm Allahımı. Dolanmaq heç nə yoxdur. Qurbanım Allah, Allah nə versə, keçən il vermişdi, təgər buz yandı orada, nə qoz oldu, nə alma oldu. Bu dolanmaq da gəl.
Değer cavanlar var, dünyanın soba uşaqlar var. Öğlenmek sen ne var? Neyin öğlense, hansı pul öğlense? 500 bir kişi imkanı yok ki gidip bir yanda torpağını alsın, onu evlendirsin, dolansın, neyse iş görsün. Bu kənddə bir hərbi kənd sakindir, özü üçün bağından su çəkib, özü də yaşamır burada. Mən gəlib buradan, öz evimizdən, oradan bura bu suyu aparmaq üçün 15 litre suyu. Bir saat vaxt gedir mənim üçün. Danışanda da hamı deyir ki, kənddə suyumuz var, vəziyyətimiz yaxşıdır. Bəziləri sual verəndə deputatımız mənim üçün qeyd elədi ki, biz başqa, mən də deyir kənddə yaşamışam. Kənddə yaşamama başqa kənddən su gətirmişəm. Yəni o birisi devirlə indiki başqa biz üçün qeyd elədi ki, bizdə 55 milyard büdcəmiz var. Sual verdik. Yəni heç bir sualıma da düzgün cavab vermədi. Heç bir əsəbləşirdi. Düzdür, indi o mən kasıb kəndçiyəm, vəziyyətim budur. Onun imkanı, pulu ya düzgün bir cavab ala bildim. Acığı da gəldi soruşduğuma görə. 15 ildir bizdə deputat işləyir. Heç, mənə deyir ki, su vardır sizinki. Mən bu kənddə yaşayıram. Mənə sübut elədilər ki, sizin kənddə su var. Oldu qara. Biri su qaldı, biri qartandı. Bəs də. Bir də yeş. Bu bizim kəndin su çənidir, ambarıdır. Su da... Baxın, buradan su gəlməlidir, su gəlsə. Çənin içindəki bəlkə də bağlayıblar ağzını. Yəni istifadın, için bunda burada heç nə yoxdur, zircibil olar. Nə vaxtdan su gəlmir, istifadə olunmur, atıb da uşaqlar keçir, nə satır. Kəndimizin bir dənə su ambarı var. O da budur. Kartoşka, lobya, böyle şeyler ekirik, soğan. Onun için ki bizde başka, onu da yemek için ekirik. Çok ekip satmak için, yani o yoktu bizdeki sulamak lazımdı bunu yayda. Yine de suyun üstündedir her şey. Suğumuz olmadığı için, ancak yemek için o da hırda çıkır. Yani onu satı da bilmirik. Paltar yumak olmur, üz yumak olmur. Bir bayra çıkırsan, palçığa batırsan, gelirsen oturmağa. Nə tədim, evdə bir təmizlik yaratmağa, bir üz yolmağa, lap deyəcəm, bir çimməyə şəraitimiz yoxdur, suyumuz yoxdur. Deməyib qoymuyor. Bir suyumuz olsa bizim, hər şəraitimiz özümüz düzü qoşarıq. Bircə dənə su lazımdır. Kimin? 10-cu ildən, yəni iş üçün gedmişəm, sıfırası. İşləmişəm, orada gedib alıb öyrənmişəm. Bir... 8-9 aydır gedmirəm. Fikrim də budur ki, yəni gedməmək. Burada nəsə iş tapıb işləmək. Onun üçün ki, orada rahat deyil, düzdür, çətindir. bir də ki, mənim üçün orada rahat budur ki, alver eləyə bilirəm. Yəni, tanıyıram. Mənim üçün burada hələ ki, çətinlik olar. Burada heç yeri tanımıram. Bakını demək olar ki, yəni Bakıda gəlib laf işləsə, bizdə kənddə alver eləməyə heç nə yer yoxdur. Bakıda mümkün de olmaz mənim üçün yəqin ki. Hələ ki olmağı prob da eləməmişəm. Mənim adım Anardır. Kardeşdir. Heç yerdə işləmirəm, kənddə yaşayıram. Yəni iş tapa bilmirəm o üçün. Gəlməsən iş verim, nə edirsən?
Mən sabah gələrəm. Bu da gələr, məlum. Sabah lazımdır. 65 uşaqda işləyir. 15 ildir dekat sürüşür. 15 ildə bizim kənddə nə dəyişilir? Bu kənddə dəyişilir. Bu kənddə demirəm, laf aşağı kənd, külətlərən. Bax, yolumuz yox. Suğu qeyd elədilər, suğumuz yox. Işığımız yox. Bax, 15 ildə siz bizimlə maraqlanma. 3 dəfə. Seçkilər olanda bizdə kənddə bir minə yaxını adam yaşayır. Belə desək, 500 dənə seçici var. Yəni, yaşı 18-dən yuxarı. Ses vermək hüquqi olanlar. Biz deputat seçkilərində cəmaat biraz qorxur düzünsən. Sual verməyə, məsələn. Gələndə deputatlar heç nə danışmağa qorxurdular. Hamısı elə bilir ki, bu nəsə desələr, nəsə ola bilər. Biz qaz da istəmirik. Ən azından bir yolumuz olsun. Sən cəmaat istəyir. Yolumuz olsun birinci. Yolumuz olsa, qazı bir təhər yaşayarıq. Hələlik, təkdə ağaclar qalıb, ulayı kəsib yandıracaq. Yolumuz olsun, suumuz olsun. Bax, su tapa bilmirik biz. Bizdə su mümkünsüzdür. Yəni, su çəkilib bura. Yoxdur, gəlmir. Bax, ambarda... Su çəkilib bura. Sən elə bilsin, mənim kəndlərdə... 10 il bundan qabaq çəkilib, çürüyüb hamısı. Hamısı çürüyüb, bütün şanlılar çürüyüb. Suyu mən dedim, bir çəkdirəcəm. Su dəyişdirəcəm. Düzdür, Vahid müəllimə. Demişdi, gəlin, iş verim. Gedməmişəm. Mən biləm ki, gitsəm də o boş söhbətdir. Ya da mənə bir iş təklif eləyəcəklər ki, bir 300 manata, 400 manata. O mənə kənddən gedib gəlməyimə yol bulma çatmayacaq.